Prezident İlham Əliyev Koreya Əməkdar Partiyasının sədri, Koreya Xalq Demokratik Respublikasının Dövlət Şurasının rəhbəri, Koreya Xalq Ordusunun Ali Baş Komandanı Kim Çin İna təbrik məktubu göndərib. Məktubda deyilir, Zati ahliləri, ölkənizin milli bayramı, Koreya Xalq Demokratik Respublikasının yaranması günü münasibəti ilə sizi və xalqınızı öz adımdan və Azərbaycan xalqının adından təbrik edirəm, sizə ən xoş arzularımı yetirirəm.